Dünyanın cənginə olan koronavirusla bağlı sosial şəbəkələrdə daha bir səs yası yayılıb. Səsi yayan Elvin Abdullahzadə adlı şəxs iddia edir ki, Azərbaycanda koronavirusdan 12 nəfər vəfat edib. Lakin Səhiyyə Nazirliyi bu faktı ictimaiyyətdən gizlədir. Salam dəyərli dostlar, dəyərli yoldaşlar. Deməli, mənim adım Elvin Abdullahzadədir. Özüm Müsavat Partiyasındanam. Deməli, bugün xoşa gəlməz bir hadisə olub koronavirusla qədər. Anamın dayısı qızı koronavirusdan rəhmətə gedib. Azərbaycanda ümumiyyətlə koronavirus yayılıb, sadəcə onu Səhiyyə Nazirliyi gizlədir. Mənim anam onları ziyarət eləməyə getdi, dayısı qızını, və orada həkim dedi ki, indiyə qədər Azərbaycanda koronavirusdan 12 adam ölübdür. Mən belə düşünürəm ki, bunun səbəbi Çindən gələn mallardır. Çindən küllü miqdarda Azərbaycana mal gəlir. Çünki Azərbaycanda əhali kasıb olduğu üçün Çin mallarına ehtiyac duyur. Çin malları almayın, Çin malları geyinməyin. Əhali çox olan yerə getməyin. Və çalışın, qaz maskası, respiratorlar və normal maskalar taxın. Və koronavirusdan əlavə olaraq sirkə, sarımsaq kömək eləyir. Çalışın, çoxlu vitamin qəbul edin. Bu səsi hər yerə yayın. Azərbaycan Səhiyyə Nazirliyi başda Oktay Şirəliyev olmaqla bunu gizlədir. Hamıya yayın, hamının xəbəri olsun. Daha günahsız canlar, günahsız canlara qıyılmasın. Günahsız insanlar ölməsin. İnsanların xəbəri olsun, bütün Azərbaycanın xəbəri olsun bundan. Səhiyyə Nazirliyinin qoyduğu senzura bitsin.